Yolüstü gedik, gidik, gidik deyək. Şurabat kəsəbəsində. Həmişə keçmiş iman ağlı gəlib, bura sadəcə dönməmişik bura. Döndük görək. Nə var orada, nə yox. Deməli gəldik, gidik Şurabad kəndinə dönək. Yaxşı ki döndü ya Rəşad. Yaxşı ki döndük. Deməli belə bir balıqçı. Nə deyirlər bilmirəm buna. Bu, böyük ehtimal bu yaxınlara qədər bu dənizin içində idi. Bu sıxırları görürsünüz də dəniz haralara qədər gəlib. Geri çəkilibdi. Bu tək bizdə yox, ümumiyyətlə Xəzər dənizin sahilində yerləşən bütün ölkələrdə bu müşahidə olunur. Xəzər dənizi quruyur. Tarixən olubdur, tarixən Xəzər dənizi Tetis okeanı olubdur, Tetis dənizi Qara dənizə birləşibdir. Sonra getdikcə quruyub, indiki halını alıbdır. Ancaq Xəzərin səviyyəsi dövrü olaraq həm artıb, həm azalıbdır. İndi də azalma müşahidə olunur. Biz bilmirik bu. Nə ilə bağlıdır, iqlim istiləşməsindən bağlıdır, yoxsa yəni dövrü azalmadır, yoxsa artıq bir faciəyə mi yaxınlaşırıq? Şəxsidir, giriş qadağandır. Görəsən 220 toqçat qoşmuşlar bura. Göyərçin saxlayır Rəşad burada. Ay Rəşad. Nə deyirsən, Xəzər arallaşacaq yoxsa yox? Allah deyir, amma ki yaraz. Dincəlmək istəyənlərin məkanı deyərsən. Yəni insanlardan da
Səsküydən uzaq. Dəryaya yaxın, dünyadan uzaq. Dünyadan uzaq, dəryaya yaxın, gəl burada. Heç nə eləmə, yemə, içmə. Otur elə belə, dənizi seyr elə. Gəz buralar. Çox belə qeyri-adi mənzərəsi var. Özdə bura bir laquna kimi gəlir, bir şey deyir bu tərəflərdə. Bu qayalıqların falan dənizin içindən çıxmaq olur. Gör, hana kimi getirir. Yeni-yeni. Çox gözəldir. Adalar formalaşmaqdadır, yani, Xəzərdə.